Buraxılışımızı davam etdiririk. Ötən gün akşam saatlerinden başlayan külək Şəkidə dağıntılara səbəb olub. Bölgə müxbirimiz Şəkidən xəbər verir. Şəkidə dünəndən başlayan güclü külək fəsadlara yol açıb. Belə ki, güclü külək 8 sayılı Beynəlmilər Məktəbin qarşısındakı iri gövdəli çınar ağacını kökündən qopararaq aşırıb və məktəbin hasar uçub. Nə yaxşı insanların çoxlu yığışdığı bir vaxta düşmüyür ki, heç bir fəsad vermiyor. Və eyni zamanda da xoşbəxtlik ki, ağac məktəbin həyətinə tərəf açıb. Yola tərəf açdıydı, yol qırağında dayanan maşınlara, insanlara çox böyük zərər vura bilərdi. Güclü külək elektrik naqillərinin qırılmasına səbəb olub və elektrik təchizatında da fasilələr yaranıb. Artıq fəsadların aradan qaldırılması istiqamətində tədbirlərə başlanıb. Qeyd edək ki, axşam saatlarında Şəkidə işıq kəsilən ərazilərdə elektrik enerjisinin verilişi bərpa olunub. Səadət Ayazqızı, Hacı Ömər İsayev, Şəlalə Ağaşirinova, ATV Xəbər.